İl öncə 1920-ci ilin martında Ermənilər Qarabağda qiyam qaldırıb bu bölgəni Azərbaycandan ayırmaq fikrinə düşmüşdülər. Hadisələrin iştirakçısı olan polkovnik İsrafilbəy İsrafilbəyov sonralar yazırdı. 1920-ci il martın 22-sində Noruz bayramı gecəsi Qarabağ vilayətinin dağ yerlərindən məskun Ermənilər qiyam edərək əskəran keçidini tutdular. Bu səbəbdən də əskərancapəsinə Həbibbəy Səlimovun komandanlığı ilə güvətli bir ordu yeridildi. Aprelin 3-də Azərbaycan ordusu ermənlərə qarşı güvətli bir hücum etdi. Əcəba hansı Azərbaycanlı o məhsud günü xatırlanır. Ordunun qəlibiyyət və intizamı, mənəviyyatı təsvir olunmaz dərəcədə fəvqladə idi. Xarici aləm az bir müddət ərzində vəsaisizlik içində bu qədər müntəzəm təşkilata malik bir əskəri qüvvə vücuda gətirdiyimizə heyran qalmışdı. Ahalidən bir çoxu duyduğu həyəcandan ağlıyırdı. O gün Azərbaycanın ən şanlı, ən bəxtiyar günü idi. 100 il sonra 2020-ci ildə Azərbaycan bir daha öz şanlı günlərini yaşayır. Bu gün də onun səbəbçarı Azərbaycan əskəridir. Sənə inanırıq, yenilmaz əskərimiz.